Assalamu alaikum, kanalım görüş kepsler. Bir gün buluçka teyirle geldim. Şunu körsat verim açı mən. Videoda, başı da hamırda kanakıl teyirle geldim. Körsatı böttüm. Yendi hamır ol yap ben. Hamır üçün ılık, süt, şeker, tuz, pista yogu, droş, i tuxum. Bir de tuxumda sargını üstü gəcratıp qaldım. Okunu hamırda içige soldum. Ondan aldın, hamırdı, təyirləməsindən aldın, sütü yaxşıla bərələşdirə olamış, şəkəri erib çıxışı üçün, bir stakanga yaxın şəkər soldum. Bir də tuxumda oku, yana, ozgini yana aralaşdırgandan keyin, oxırıda suxoy duruş, ya ki, sveji duruş özilərini məşləsəylər, iki qoşuq suxoy duruş soldum. Yaşlab drojı şəkəri erib çıxandan keyin üstüyə 1 kilogramga yakın un salıb görgənlərdə yumşaqına xamır təyirlədim. Yarım saatki bir çəkiyə qoyub qoydum kötərilib çıxışı üçün. Mana görgənlərdə yumşaqına kötərilib çıxan. Endi stol üstüyə azgina un sepib xamırdı. Azginasını acıratıb qolaman bu kiçkinə xamırdan. Başka naçinkası bilen birlikte təyirlənədigan bulçka təyirləyimi. Bu qolgan hamırdı. Tekizləb qaytadan zuvalı olış ilərgə kereyi yok. Çünki yayıb durub içigə sivişli masa süramız. Sivişli masadan duxovka, xaladinlikdən duxovka deyib ədəşib getdim, üzür. Xaladinlikdən bir yarım saat olundan çıxarıb qoysaylar yumşaq bolub, sürülüşü yeniyəm osan boladı. Yana hər bir qavatıgə sivişli masa sürüb. Büxləb olamız. Şu usulda stolu çəkəsəyə qoyub qoydum. Az yenə tınıb dursun deyib. Çünki sraz yayılmıydı. Az yenə qıyırab oladı. Tınsə, yəni yəm, o son yayılədi. Bu arada qoyan kiçkinə zuvala hamırlarımız yəm təyirləb olamız. İçigə şəkər. Bu zuvala ilərgə qarab işlətgən 6-7 zuvala təyərlədim. Şünki qarab 6-7 qoşuq şəkər, 2 qoşuq dolçin, qorçı bu səkəri ədəşməsəm oruççası. Bunu onuqə yonqa bilən şəkərdə ələləşdirsəyələr boladı, şəkərdə özüyən bol oradı. Ozginə yenə sivişni masa sürüb, şəkərlər bir-birgə yapışsın deyib, tökülüb getədi bulmasa. Tekizləb yayıb olamız. Buxlab üstünü yopgandan keyin çəkələrini şu usulda kesib çıxdım. Şu usulda orab, tekizləb listə qoyub qoydum. Endi kata hamırımızı yayış üçün yana stol üstüyə azgina un sepdim. Hamır üstüge mozgina un sepib, cuba bilen yayıb olamız. Görgənlərdi şu şekilde 3-4 santim kalınlığı da kesip çıkamız. Bu Türklerde açma deyip koyuşadı buluçkası. Şunu yeniyem o son rog variantı özü bitti təyirləşədi. Mən bittələb təyirləb oturmadım. Onu onu gekətdə hamır açıb, yayıb yeniyem tur rogu. Şu usulda mənə deyəm, o son bir pasta təyirlənədi yönlərsə, hamasını şu usuldə təyirləb oldum. Duxovqanı yokub qoyamam bu arada, ıslıq duxovqaya qoyuladı. Ondan oldun, listə qoyandan keyin, az yenə bir 15-20 minut yenə hamır kötərilib çıxış üçün kütüb durdum. Ondan keyin üstüqə tuxumda sarıqı bilən süt sürdüm. Sədənə sepib, ak küncüd, nə məsə yüsəylər, mən ak küncüd sepdim. Şünge qarab yiyilişi mümkün. İçini görsət verim açımdan. Bu çıqalar cüdəyəm yumşaq qına, cüdəyəm şırın boldu. Mən keçik payət təyirlə gəndim. Uşu keçik payət birikdə yedik. Ettəs günü etdi məngə. Nonuşdə də uşu tügədi. Şünçəlik şırın yumşaq qına təyirləngən recep. İnşallah bu recep məmsələrə yoxqandır deyən umid təmən. Yəni videolarda görüş günçə. Hazırca yaş qoyurlar, sağ olaylar.